Mədəniyyət Nazirliyinin dəstəyi və Heydər Əliyev Sarayının təşkilatçılığı ilə Bakıda 2-ci Azərbaycan Beynəlxalq Vokalçılar Festivalı keçirilir. Növbəti tədbir haqqında daha ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Gülnaz Hacıyeva məlumat verəcək. Salam Gülnaz, bu axşam musiqi sevərləri nələr gözləyir? Axşamınız xeyir olsun Səminə, tamaşaçılarımızı da salamlıyoruz. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq bir neçə gündür ki ölkəmizdə 2-ci Azərbaycan Beynəlxalq Vokalçılar Festivalı keçirilir və festival çərçivəsində müxtəlif səslə tədbirlər, konsert proqramları təşkil olunur. Elə biz də hazırda Azərbaycan Dövlət Akademik Musiqili Teatrında təşkil olunan Operetta İncilərə adlı konsert proqramındayıq. Konsertin növbəti günlərində, ümumiyyətlə bugün hansı proqramın gözlədiyi haqqında bizə daha ətraflı məlumatı əməkdar artist Ramil Qasımov verəcək. Buyurun Ramil bəy, tədbirin məqsədi haqqında və növbəti günlərdə hansı proqramı gözlədiyi haqqında məlumatı sizdən eşidək. Təşəkkür edirəm əvvəla sizə bu canlı yayıma görə. Bu bizim ümumilikdə klassik musiqimizə verilən bir dəyərdir və bizi birləşdirən həqiqətən də mədəniyyətimizdir. Azərbaycan klassik ifaçılarından ibarət Azərbaycan Vokalçıları Festivalı ilk dəfə elə Mədəniyyət Kanunun təşkilatçılığı ilə keçirilmişdir. Artıq sevindirici bir haldır ki, 2021-ci ildə bu festival beynəlxalq statusunu alıb. Mədəniyyət Nazirliyinin dəstəyi ilə gerçəkləşən bu festival ölkəmizin demək olar bütün musiqi ocaqlarında keçirilir, eyni zamanda regionlarımızda. Və bu günləri isə bugünkü tədbir məhz Operetta İncilərinə həsr olunub. Burada siz Üzeyir bəyin əsərindən başlayaraq Azərbaycan bəstəkarlarının və müxtəlif dünya bəstəkarlarının operetta janrında yazdığı əsərləri dinləyəcəksiniz. Sabahları isə ayın 19-u tarixində biz Beynəlxalq Muğam Mərkəzində Mədəniyyət və İncəsənət Universitetinin professor, müəllim və tələbə heyətinin çıxışını dinləyəcəyik. Eyni zamanda Vokal İnciləri topluluğunun təqdimatını edəcəyik. 20-si oktyabr tarixində isə tarixi səhnədə Heydər Əliyev Sarayında biz festivalın bağlanış mərasimini edəcəyik. Burada da Azərbaycanımıza təşrif buyurmuş, bizim Avropadan təşrif buyurmuş bir neçə ifaçılarımız bu festivalın bağlanışında Akademik Opera və Balet Teatrının Simfonik Orkestri və Xoru dirijor Eyyub Qulevin rəhbərliyi ilə festivalı başa vuracaq. Belə. Təşəkkürlər Amin bəy, sizə uğurlar. Qeyd edək ki, karantin qaydalarına uyğun olaraq bütün tədbirlər karantin rejiminin tələblərinə uyğun təşkil edilir və bütün masalar demək olar ki, iştirakçılar bir masadan bir əyləşdirilir və bütün iştirakçılardan COVID pasportu tələb edilir. Və konsert proqramı gördüyünüz kimi davam edir ifaçıların çıxışında və növbəti günlərdə də Ramin bəyin də qeyd etdiyi kimi növbəti konsert proqramları da təşkil olunacaq. Bizdən isə bu qədər. Söz yenidən sizdədir. Çox sağ olun Gülnaz.